Salam əziz dinləyicilər, hər birinizi xoş gördük. Bu videomuz xüsusilə 5-ci siniflər üçün çəkilmiş bir videodur. Ümidvaram sizə faydalı olar, amma sizdən bir kiçik xahişimiz var ki, əgər sizə faydalı olsa izahlarımız, kanala abunə olub rəy yazmağı da unutmayın. Başlayaq izahımıza. Deməli şagirdlər, bugünkü bir dərsimiz nədir? Dairəvi diaqram. Dairəvi diaqram nədir? Dairəvi diaqram, məsələn, adicə belə bir nümunə gətirək. Tutaq ki, sizin 10 dənə dəftəriniz var. Bax, bu yadınızda saxlayın, ümumi 10 dənə dəftərin varsa, məktəbə aparmalı. Bu 100% göstəricilə göstəriləcək. Tutaq ki, bunun siz ikisini riyaziyyata ayırmışsınız. Birin Azərbaycan dilinə, ikisin tarixə, üçün ədəbiyyata. Məsələn, bax, bu ayrılmalarla demək, siz bu dəftərləri paylamışsınız. Bax, biz bir dənə çevrə çəkirik. Bu çevrəni sizin tutaq ki, deyək, 3, bu da 4, 7, 8, 2 dənə də tutaq ki, ingilis dili dəftəriniz var. Baxın, neçə yerə ayırmışsınız şagirdlər bunu? 2, 4, 5 yerə. Deməli, biz də bunu 5 yerə ayırmalıyıq diaqramla. Amma faiz çox olduqca diaqramın bölgüsü də çoxalır. Məsələn, təsəvvür edin, 100 dənə şar var. O şarın 60'ı deyirəm ki, nədir? 60'ı məsələn mavidir. Baxın, artıq biz bunun diaqramında 60'ı mavi, 20'si sarı, 20'si də qırmızı məsələn. Baxın şagirdlər, biz buna daha çox yer verməliyik. Bax, bu hissələr mavilərin olsun, 60'dır. Amma bu hissələr mavidir. Bunu da 2 dənə yerə bölməliyəm. 20 bura düşür, 20 də bura düşür. Çünki 20 dənə sarı var, 20 dənə də qırmızı var. 60 da bura düşür, bu da mavilərin sayı olmuş olacaq. Əla. Deməli, diaqram haqqında məlumat verildi. Ümumi diaqram 100 şarla götürmüşdüksə biz bunu, artıq bu elə həm də 100%-dir. Yəni, maksimum əlinizdə olan kitabdır, dəftərdir və yaxud hər hansı bir şey, meyvədir. Bunlar hamısı toplamı bir yerdə 100% kimi göstərilir. Məsələn, deyir ki, burada diaqram üçün deyir armud, alma, nar, bir də heyva var. Biz burada məsələn armudun kütləsini tapmalıyıq. Baxın, 20 heyvadır, 15 nardır, 40 almadır. Ən çox olan, indi gəl bu toplam cəm 100 olmalıdır axı. Deməli, nə edirik? 100-dən bunların cəmini çıxırıq. 20, 15, 40 ilə 20 toplayanda 60, o da 15, 75. 100-dən 75 çıxanda qalır 25. Deməli, bax, belə olur. Ən az hansıdır? 15. Bax, bu olur narın göstəricisi. Ondan sonra 20 gəlir, o olsun bura, bu olur heyvan. Bax, elə artır da, say artdıqca diaqramın genişliyi də artır. 25 bura, 40 da bura. Ümidvaram ki, bu diaqramı anladınız. Baxın şagirdlər, burada faizlərlə verib. Görürsünüzmü? Bax, 35% bədi ədəbiyyat, 10% ensiklopediya, tarixi kitab 10%, dərslik 20%, ədəbiyyat 25%. Bunları siz toplasaz, görərsiniz ümumilikdə 100% vermiş olacaq. İndi gəlin artıq bunun suallarına baxaq. Bax, biz əvvəlki dərslərdə faizin tapılmasını öyrənmişdik. Buna əsasən gəlin birinci çalışmanı həll edək. Deyir, dairəvi diaqramda dayanacaqdakı nəqliyyat vasitəsinin sayları və onlar haqqında məlumatlar faizlə verilmişdir. Dayanacaqda cəmi 120 dənə nəqliyyat vasitəsi olarsa, uyğun cədvələ tanımlanın və diaqramı düzəldin. Baxın şagirdlər, faizlərin hamısını verib. 60% minik maşını. Bax, minik maşını 60% yazdıq getdi. Sonra 20% yük maşını, 20% yük maşını, 5% motosiklet və 15% motosiklet verib, avtobusda 5%. Bax, toplamı 100 eləyəcək. Toplayın bunları, görəcəksiniz ki, siz 100'ü almış olacaqsınız. İndi gəlin faiz saylarını tapaq. 120 nəqliyyat vasitəsi varsa, baxın şagirdlər, 120 ümumi maşınlarınızsa, 120'nin 20%'ini tapmaq lazımdır. Nə edirsən? 120'ni 20'yə vurub 100'ə bölürsən. Bax, sıfırların ixtisarı. Faiz tapanda yadınızda saxlayın. Əslində o sıfırların ixtisarı deyil, onların ixtisarıdır. Sadəcə siz belə anlasaz, elə yadınızda qalacaq. Bax, sıfır silinir buradan, bir dənə sıfır silinir buradan. Buradan da bir dənə, buradan da bir dənə. Yuxarıdan 2 dənə sıfır silinəcəm. Aşağıdan da 2 dənə sıfır silə bilərəm. İndi baxın, 12'ni 2'yə vurub 1'ə böləndə eləyir 24. Deməli, 120'nin 20%'i 24 eləyir. Yazdım bura 24.
Sonra minik maşının tapmaq üçün 120'nin 60%. 60'a vurub 100'e bölürük. Bax, yenə sıfırların ixtisarı 0, bir dənə buradan, bir dənə buradan, biri buradan, biri buradan. Qaldı 12 vurulsun 6, bölünsün 1. Bu deyilir 72. Deməli, bura oldu 72. Ən son 5% avtobus göstərir. Bəs müəllim, burada nətər edeyim? Burada da 120'ni vur 5'e böl 100'e. Yani faiz gösterenini de vurup 100'e bölmek lazımdı. Yine burada bir tane sıfır gördüğüm için bu sıfırdan bu sıfırı ixtisar edeceğim. Kalır 12 vur 5. 12'nin 5'e vuranda 60'ı böl 10'a. Bunlar da yine gedəcək. 12'ni 5'e vuranda 60 eləyir. Bu deyilir 6. Deməli bu da olmuş 6 olmuş olacaq. Toplayanda da 120'ni vermiş. Həqiqətən baxaq 24 72 elədi 96 102 o da 18 120 olmuş oldu. Baxın biz bu sualı artıq həll eləmiş olduq. Keçək növbəti suala. Növbəti sualımız deyir ki, dairəvi diaqramda bir fermadakı heyvanlara sayı haqqında məlumatlar faizlə vermişdi. Fermada 600 baş heyvan olarsa, 600'in 75%'i heyvanlardan qoyundu. İnəkdir, keçidi canmışdı. Birinci biz keçinin faizini tapaq. Bax 75 burada şagirdlər, 10 burada 85, o da 5 90. Ümumi nə qədər olmalıdır? 100%. 100%-dən 90'ın çıxanda bura 10% qalmış olur. Tamamdır. İndi gəlin tapaq. Keçilər bütün heyvanların neçə faizini təşkil edir? Keçilər bütün heyvanlar 600 heyvanın 10%-ini tapmalısınız. Bax 600 dənə heyvan var. Bunun 10%-i keçidir. 10'a vurub 100'e bölürük. Bax, sıfırların ixtisarı bundan bu gedir, bundan bu gedir. Qalır 6 vur 10 bölü 1, o deyilir 60. Tamamdır. Deməli cavab oldu, tapdıq. Ən az və ən çox sayda olan heyvanlar hansılardır? Elə diaqramdan bilə bilərsən ki, bax hansı diaqramın hissəsi daha böyüksə, o daha çoxdur. Faizi daha çoxdursa, o daha çox heyvan olmuş olur. Deməli, ən çox görürəm ki, burada qoyundur. Çünki 75%'dir. Ən az da camışdır. Niyə? O 5%'dir. Faizi az olanın sayı da az olur. Hansının heyvanların sayı eynidir? Bax, indi eyni olanları siz artıq məntiqlə tapırsınız. Və tapın, bunu da yorumlarda qeyd eləyərsiniz. Düzdürmü? Yorumlarda qeyd eləmiş olarsınız. Amma mən də sizə indi hal-hazırda deyim elə. Bu 10% qalmışdısa, baxın faizləri eyni olanların sayları da eyni olur. Əladır. Fermada neçə dənə camış var? Deməli, ümumi 600 dənə heyvan var. 5%-i camışı göstərir. 5%-i vurursan 5'e, bölürsən 100'e. Bunlar sıfırların ixtisarı getdi. 6'nı 5'e vuranda 30, 1'e böləndə olur 30. Deməli, 30 dənə camış var. Qoyunların sayı keçilərin sayından nə qədər çoxdur? Artıq şagirdlər, gəlin qoyunların sayını tapaq. Bax, 600'ün 75%, yəni 75'e vur, 100'e böl. Bax, bununla bu gedir, sıfırların ixtisarı. Bax, faizdə bunu yadınıza saxlayın. 6'nı da 75'e vuranda 420, o da 30, 450 dənə burada qoyun var imiş. Deməli, keçilərin sayından, keçilərin də sayını tapmışam da bayaqları 60. Deməli, nə qədər çoxdur? 450'dən çıxırsan 60'ı qalır 390 olmuş olacaq. Keçdik 3-cü suala. Məktəbdə 5-ci sinif riyaziyyat fənni üzrə qiymətləndirmə 6 şagird iştirak edir. Dairəvi diaqram bu şagirdin aldıqları qiymətlər haqqında məlumat verir. Neçə şagird 5 qiymət aldı? Şagirdlər, faizi tapmalıyıq birinci. Bax, 50, 25 toplam nə qədər edir? 75, 80, burada qalır 20% ki 100 olsun. Əla. Neçə şagird 5 qiymət aldı? Neçədən şagirdimiz vardı? 60 dənə. 60'ın neçə faizini tapasınız? 5 qiymət alan 20%'dir. 60'ın 20%. Nətər tapılır? 60'ı 20'ye vurub 100'e bölürük. Sıfırların ixtisarı diye bir şey var idi. Bəli, bunlar getdi. 6'nı 2'ye vuranda 12, böləndə 1'e oldu 12. Deməli, bunun doğru cavabı oldu 12. 4 qiymət alanlar 5 qiymət alanlardan nə qədər çoxdur? 5 qiymət alanları tapmışam 12. 4 qiymət alanlar 50%'dir. 60'ın 50%'i. Nətər tapılır? 60'ı vurursan 50'ye, bölürsən 100'e. Sıfırların ixtisarı diye bir şey var idi. 6'nı 5'e vurur 30, bölürük 1'e, o da olur 30. Bax, 5 qiymət alanlardan nə qədər çoxdur? Yəni say lazımdır bizə.
O zaman 5 qiymət alanlar, 4 qiymət alanlar 30 nəfərdir. 5 qiymət alanlar da 12 nəfər. Bayaq tapmışdım. 30-dan 12-ni çıxanda 18 qalır. Sonra deyir, neçə şagird 3 qiymət aldı. Bax, 3 qiymət alan 25%-dir. Hani ümumi şagird nə qədər idi? 60. 60-ın neçə faizini tapmalısan? 25%-ni. 25-ə vurub 100-ə bölürsünüz. Bir dənə 0, bir dənə 0 aparsan, qalacaq 6 vur 25 böl 10. İndi bunda 6-nı birinci 25'e vuraq. Olsun deməli 150. 150'ni də bölürük 10'a. Bu sıfırlar da gedir. Qalır 15'i də 1'ə böləndə deməli neçə olmuş olacaq? 15 olmuş olacaq. Və bunu da 15 olarak tapdıq. Sonra növbəti 4-cü. Deyir, dairəvi diaqramda bir ailənin aylıq kommunal xərcləri təsvir olunmuşdur. Aylıq elektrik sərfinə 72 manat ödədiyi nəzərə alır. Artıq burada ümumini verməyib. Elektriki 72 verib. Bax 72 manat bura pul ödəyirlər. İndi sizə deyir ki, aylıq kommunal xərclərin ümumi nə qədər oldu? Bax uşaqlar, 30% 72 olan ədəd. Bax 30% 72 olan ədəd. Bilirsiniz nətər tapılır bu? Bu səfər fərqli edirsən. Bayaq vururdun, amma birinci faiz sonra ədəd gələndə 72-ni 30-a bölüb 100-ə vurursunuz. Bax, yenə sıfırların ixtisarı deyə bir şey var. Bax, bu sıfırla vurmada bunlar gedə bilir. Qalır 72 bölünsün 3, qalır 24, ona da vuranda edir 240. Deməli, əla. 240 manat ümumi bax, aylıq kommunal xərcləri nə qədər olur? 240. Yəni qazı, elektriki, telefonu, interneti, suyu hamısı birlikdə 240 manat ödəyirlər. Bax siz onu tapdınız. Sadəcə bir dənə gedişatla. Tamam, bunu tapdım 240. Ay ərzində qaz sərfiyyatı üçün nə qədər ödənildi? Qaz sərfiyyatını tapmaq üçün 240-ın 40%. Bax 240-ın 40%. Ümumini tapdım axı. Yəni 240-ı 40-a vurub 100-ə bölürük. Və sıfırların ixtisarı biz bilirik artıq möhtəşəm şəkildə bunu. 24 4'ə vuranda 96 bölü 1'ə buradan da olur 96 olmuş olur. Deməli qaz sərfiyyatı nə qədər ödənildi? 96 manat. Telefon üçün ödənilən pul, su sərfiyyatı üçün ödənilən pullar nə qədər çoxdur? Bax telefon, bir də su. Şagirdlər ayrı-ayrı da tapa bilərsiniz. Elə faizləri çıxıb promoyu da tapa bilərsiniz. Yəni sizin necə tam olaraq qane eləyirsə, o formada da tapa bilərsiniz. İndi deyir ki, telefon üçün ödənilən pul, telefon üçün 240'ın 15%-idir. Bax 240'ın 15'ə vurub 100'ə bölürük. Bunlar getdi. 24'ü vururuq 15'ə bölürük 10'a. Yəni 24'ü də 15'ə vuranda 240 eləyir. 240 10'a vuranda 5'ə də vuranda 120 360 eləyir. Deməli 360'ı da ona böləndə 36. 36 manat buna. Sonra 240'ın su üçün deyir də, su sərfiyyatı üçün 5% odur. Deməli 240'ı 5'ə vurub 100'ə də bölsək, bunlar gedəcək. Eləyəcək buradan da. Deməli 12 manat da bura ödənilib. Su üçün 12 manat. Deməli telefon üçün 36 manat. Promo 24. 36'dan da 12'ni çıxaram, qalır 24. Amma daha rahat bir dənə yol deyim sizə. Faizləri çıxıb elə faizi tapmaq. Bax telefon üçün neçə faizdir? 15%. Yəni ikinci yolla da yaza bilərik. 15%. Su üçün 5%. Bax 15%-dən 5%-i çıx, qaldı 10%. Elə ümumi pul nə qədər idi? 240 idi. 240'ın 10%'ini tap. 10'a vur, 100'ə böl. Bununla bu da getdi. 24'ü 1'ə vurub 24 eləmiş olacaq. Bax, eyni cavabı aldıq biz burada da. Sonra keçirik 5-ci suala. Deyir, şagirdlər arasında ən çox sevdikləri dondurma haqqında aparılan sorğuda 5A sinifindən 20 dənə şagird, 5B sinifindən 30 dənə şagird iştirak etdi. Sorğunun nəticəsi diaqramda verilmişdir. 5A sinifindən neçə şagird karamelli dondurma deməli sevir. 5A sinifində karamelli 10% göstərir. 5A sinifindən 20 dənə şagird. Bax, burada maksimum 20 dənə şagirdimiz var. Burada isə 30 dənə şagirdimiz var. İndi mənə deyir ki, 5A sinifindən neçə şagird karamelli dondurma sevir. Siz bura 10% göstərdiyinə 20'nin nəyi tapmalısınız? 10%. Nətər tapılır 20'nin 10%? 20'ni 10'a vurub 100'ə bölürük. Bax, bununla bu getdi. Bu deyilir 2. Deməli 2 nəfər
karamelli dondurma sevir. 5B sinifində necə şagird karamelli dondurma sevir? 5B sinifində karamelli 20%-dir. Deməli yenə 30 nəfərdir axı. Burada şagird sayı 30 nəfərdir. 30'un 20%. Deməli 30 vurulsun 20 bölünsün 100 olmuş olacaq. Bax sıfırların ixtisarı da artıq bilirik də. 3 vurulsun 2 bölünsün 1 bu deyilir 6. Tamam bu da oldu 6. Sonra hansı sinifdə çiyələkli dondurma xoşlayan şagirdlərin sayı daha çoxdur? Bax çiyələkli dondurma xoşlayan şagirdlərin sayı çoxdur. Bax bunu faizlə elə birbaşa tapa bilərsiniz. Faizin amma adam sayı fərqli olduğuna görə ola bilər ki, cavabımız da fərqli alınsın. Ona görə diqqətli olmaq lazımdır. Burada 20 nəfər vardı. Çiyələkli 30%-dir. Deməli A sinifi üçün 20 nəfər var və 30% çiyələkli xoşlayır. O zaman 20'ni 30'a vurub 100'ə bölürəm. Sıfırların ixtisarı 2 üçün 6. 6'ını da 1'ə böləndə 6 olur. B sinifinə baxanda isə burada 20 deməli 30 nəfərin 20%. Deməli 30 nəfər var B sinifində. Bunun 20%-i karamelli, çiyələkli xoşlayır. Deməli 30'un 20%-i nə tər tapılır? 30'u 20'yə vurub 100'ə bölürük. Bunlar gedir, eləyir. Bu da 6. A, sağ ol. Deməli hansı sinifdə çiyələkli dondurma xoşlayan şagirdlərin sayı daha çoxdur? Çiyələkli dondurma xoşlayanların sayı bərabərdir. Hər ikisində bəli. İki sinifdə cəmi neçə şagird vanilli dondurma sevir və vanilli. Vanilli burada 20 nəfərdir. 20%. Nətər tapılır? 20'ni 20'yə vurub 100'ə bölürük. Ədədi vacib. Bu sıfırların ixtisarı 2 üçün 4 eləmiş olur burada. Burada da 30 nəfərdir. 30 nəfər 10%-i vanilli xoşlayır. Deməli 10'a vurub 100'ə bölürük. Bundan bu getdi. Bu deyilir 3. Deməli 3 nəfər buradan, 4 nəfər buradan, 2 sinifdə cəmi 7 nəfər bunu xoşlamış olur. Sonra şagirdlər bu qədər. Dairəvi diaqram məsələlərinə baxdıq. Kanala abunə olun, izləmədə qalın. Gələn növbəti gün isə inşallah məlumatların təsvirinə baxırıq bir yerdə. Oldu, çox sağ olun. Özünüzdən müğayət olun.